Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu, müəyyən mənada təbii fəlakət fövqəladə vəziyyətdir. Normadan artıq yağıntı olub, proses göz qabağındadır. Qafqazinfo xəbər verir ki, bunu Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov jurnalistlərə açıqlamasında deyib. Bir neçə gündür yağan intensiv yağışların yaratdığı fəsadlara münasibət bildirən Ey Əzizov bugün axşam oturub vəziyyəti götür-qoy etməli olduqlarını da vurğulayıb. İndi vəziyyəti təhlil etməliyik ki, niyə burada belə bir hal yaranıb? Ola bilər ki, tikinti vaxtı bəzi nöqsanlara yol veriblər. Hər halda bugün bir mənalı qiymət vermək hələ tezdir. Buna görə də Bakı Şəhər İcra Hakimiyyəti, Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və digər strukturların nümayəndələri ilə birlikdə qərar verdik ki, bugün axşam yığışıb yaranmış vəziyyəti təhlil edək və ondan sonra müəyyən tədbirlər görək.